Süratli Kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mevzu üzvi kimyadır. Üzvi kimya bizim için yeni bir bölmedir ve üzvi kimya bölmesine ait de yine bizim video derslerimiz silsile olarak devamlı şekilde gelecek. Lakin bu bizim ilk video dersimiz olduğu için üzvi kimyaya ait. İsterdim ki bir meseleni aydınlaştıram. Üzvi kimya çetindir mi? Bunu reylerde siz bildireceksiniz. Sizin için üzvi kimya çetindir mi yoksa yok? Tabii ki bir neçe video çak sonra indi yok. Çünkü çok tezdi üzvi kimya hakkında içine bilmişsiniz. Ümumiyyətlə, ilkin təsirat olarak ise mən onu deyə bilərəm ki, üzvi kimya çətin deyil və belə götürəndə qeyri-üzvi kimyadan qat-qat rahatdır. Niyə? Çünki üzvi kimyada bir sistem var, bir qayda var, qanun uyğunluq var. Bu nə deməkdir? Təsəvvür edin ki, biz qeyri-üzvi kimyada ayrı-ayrı reaksiyaları əzbərləməli idik, öyrənməli idik ki, o reaksiyaların məhsullarını yaza bilək. Üzvi kimyada isə belə bir şey yoxdur. Üzvi kimyada müəyyən bir sistemi, ardıcıllığı, qanun uyğunluğu tutursuz, yəni reaksiyanın yazılma qaydasını öyrənirsiniz və həmin qaydaya uyğun olaraq N qədər reaksiyanı tamamlayabilirsiniz. Adlandırmada da belədir. Qeyri-üzvidə olduğu kimi birləşmələrin fərdi adları yoxdur. Burada daha çox adlandırma qaydaları var və həmin o adlandırma qaydalarını yaxşı öyrənəndən sonra, gözəl qəbul edəndən sonra siz istənilən bir həmin sinifin birləşməsini çox rahatlıqla adlandırabilirsiniz. Ona görə deyirəm, yəni pozitif olmaq lazımdır, üzvi kimyadan qorxmaq lazım deyil. Üzvi kimya birləşmələrinin sayı çox olsa da, orta məktəb səviyyəsində çox sistemli və yığcam şəkildə təqdim olunub sizlərə. Çətinlik olmayacaq. Gəlin sözü uzatmadan ilk slaydımızla başlayaq. Birinci slaydımızda mövzu elə üzvi kimyanın özüdür. Burada bizim bəzi alt başlıqlarımız var. Gəlin onlarla bir-bir tanış olaq. Qeyd etdik ki, üzvi kimya karbon birləşmələrinin kimyasıdır. Karbon elementini biz qeyri-üzvi kimyadan və elementlər kimyasından tanıyırıq. Oradan bilirsiniz ki, karbon sıra nömrəsi 6, nisbatın kütləsi 12 olan bir kimyəvi elementdir. Bu karbon elementi üzvi birləşmələrin hamısının tərkibində var. Yəni, elə bir üzvi birləşmə düşünə bilməzsiniz ki, onun tərkibində karbon olmasın və onun tərkibində karbon olmasa aydın məsələ ki, o üzvi birləşmə deyil. Ona görə də biz üzvi kimyanı karbon birləşmələrinin kimyası adlandırırıq. Yəni bizim bütün üzvi birləşmələrimizin hamısının tərkibində karbon elementi mövcuddur. Karbonun bütün birləşmələri üzvi birləşmədirmi desəniz, xeyr, karbonun bəzi birləşmələri var ki, məsələn, karbon oksidləridir, karbonat turşusudur, metal karbidləridir. Bunların hamısı ilə biz tanış olmuşuq öncəki videolarımızda. Karbonat turşusunun duzları da həmçinin bunlar xassələrinə görə üzvi birləşmələrin tələblərinə cavab vermədikləri üçün onlar üzvi birləşmə hesab olunmur və qeyri-üzvi kimya kursunda biz onları öyrənirik. Üzvi birləşmələrinin sayı çoxdur. Son elmi məlumata görə, məsələn, Google 9 milyon çıxarır, amma bəzi mənbələrdə 10 milyon üzvi birləşmə olduğu məlumdur. Təsəvvür edin ki, yəni qeyri-üzvi birləşmələrin sayı 1 milyona yaxınlaşdığı halda üzvi birləşmələr 10 milyondur. Bu deməkdir ki, onlardan təxminən bir 10 dəfə çoxdur üzvi birləşmələrimizin sayı. Üzvi birləşmələr təbii ki, yalnız karbondan ibarət ola bilməz. Onların tərkibində ən çox hidrogen, oksigen, azot, flor və kükürd kimi başqa elementlər də daxil olur. Və təbii ki, bu üzvi birləşmənin tipinə görə fərqlənir. Amma əksərən onların tərkibində həmişə hidrogen olur, sonra oksigen, azot. Yəni bu sırada onların üzvi birləşmə tərkibində rast gəlinmə intensivlikləri get-gedə azalır. Üzvi və qeyri-üzvi birləşmələr arasında keçiddən indi gəlin danışaq. Əvvəllər belə bir nəzəriyyə var idi, vitalizm. Vitalizm nəzəriyyəsi deyirdi ki, siz üzvi maddələri qeyri-üzvi maddələrdən sintez edə bilməzsiniz. Üzvi maddələr canlı orqanizmlərə xas olan birləşmələrdir və onlar yalnız canlı orqanizmlərdəki hansısa bir həyat qüvvəsini təbii ki, dırnaq içərisində qeyd edirik, təsiri ilə yarana bilər. Lakin bu gördüyünüz yoldaş Friedrich Wöhler, bu gördüyünüz reaksiya nəticəsində həmin o düşüncəni, necə deyirlər, paramparça elədi. O ilk dəfə olaraq Dissiana su ilə təsir etdi. Dissian bilirsiniz, qeyri-üzvi bir birləşmədir. Su da təbii ki, qeyri-üzvi birləşmədir. Və bunların reaksiyasından üzvi bir birləşmə olan oksalat turşusunu, ki biz bununla karbon turşuları bölməsində ətraflı tanış olacaq, bu birləşmə ilə əmələ gətirdi bu gördüyünüz karbon turşusunu və reaksiyanın yan məhsulu olaraq da amoniak əmələ gəldi və beləliklə vitalistlərin dünya görüşünə böyük bir zərbə vuruldu və kimya elminin inkişafında yeni bir dönəm başladı. Ondan sonra bu oğlan, yəni Hermann Kolbe ilk dəfə olaraq sirkə turşusunu sintez edir
Ve ondan sonra diğer alimler, ben onların adlarını da size diyebilirim. Mesela Butlerov'un özü, Bertlo ve diğer alimler artık üzü bileşmelerin gayrüzü maddelerden sintez olunabileceğini görürler ve diğer sintezlerde tabii ki bunun ardınca gelir. İndi ise gəlin üzü bileşmelerin bazı xüsusiyyətleriyle tanış olaq. Yani niye onları biz qeyri-üzü bileşmelerden ayırırıq? Evvela gəlin birinci bənddən başlayaq. Karbon atomları bir-biriyle zəncirlər ve halqalar əmələ gətirir. Bu qeyri-üzü kimyada yoxdur. Yani siz qeyri-üzü kimyada hansısa bir birləşmə deyə bilməzsiniz ki, orada karbon atomu zəncirlər veya halqalar əmələ gətirsin. Bu hal yalnız üzü bileşmelerde baş verir. Ve bu zəncir halqa məsələsini istəyirsiniz, mən burada göstereyim. Gördüğünüz gibi bu zəncirdir, yanında isə halqadır. Bu künclərdə karbon atomları yerləşir, yəni o xətlərin bitişmə yerlərində. Bunu da qeyd edək. Bu formullarla təbii ki biz tanış olacaq sizinlə. İndi isə gəlin izomerlik hadisəsini aydınlaşdıraq. İzomerlik hadisəsi qeyd edək ki, bu birləşmələrdə, yəni üzü birləşmələrdə baş verən bir haldır. İzomerlik nədir? Baxın, tərkibində eyni qədər atom olur. Məsələn, bura fikir verin, eyni qədər karbon və eyni qədər hidrogen olan iki birləşmə məlumdur. Biri zənciri düz olan birləşmədir, buna normal butan deyirik. Biri isə zənciri şaxəli olan birləşmədir, buna da biz izobutan deyirik. Bu iki birləşmə bir-birlərinin izomerləridir. İzo bərabər meros kütlə deməkdir, yəni bunların atom molekul deyək. Molekul kütlələri bir-birinə bərabərdir, lakin formulları, yəni quruluş formulları gördüyünüz kimi fərqlənir. Yəni bu da nədir? İzomerlik hadisəsindən bir misaldır. İndi isə davam eləyək. Bunlarda qeyd eləyək ki, aşağı ərimə temperaturu, ərimə deməyək, parçalanma və kömürləşmə temperaturu xarakterikdir. Ümumiyyətlə, üzü birləşmələr temperatura qarşı o qədər də davamlı deyillər. Yəni, qeyri üzü birləşmələrlə müqayisə etdiyimiz zaman burada biz parçalanma və kömürləşmə temperaturlarının biraz daha aşağı olduğunu görəcəyik. İndi isə kovalent rabitənin bunlarda geniş yayılmasını qeyd edək və kovalent rabitəli birləşmələr olduqları üçün əksəriyyəti molekulyar quruluşludurlar və elə bu səbəbdən də əksəriyyətin nərimə qaynama temperaturları da aşağıdır. Yəni qeyri-üzü birləşmələrlə ümumiyyətlə bunları müqayisə edəndə bunlar biraz kövrək, biraz necə deyirlər, aciz, naciz birləşmələr kimi bir təsirat bağışlayır. Amma çox vacibdirlər təbii ki, bunun haqqında biz danışacağıq irəlidəki saydlarımızda. Bir-birləri ilə çətin reaksiyaya daxil olurlar. Təbii ki, aciz-naciz olduqları üçün bir-birlərinin qarşı münasibətləri də elə reaktiv deyillər. Bu üzü birləşmələrinin iştirakı ilə gedən reaksiyalarda adətən çıxımlar aşağı olur. Yəni, məhsulun çıxımı sizin gözlədiyiniz o qeyri-üzvüdəki kimi yüksək çıxımlar kimi olmur, aşağı olur. Yəni, 20% sintez edəndə sevinirik ki, 20% hansısa bir maddədən sintez olunub. Belə bir məsələlər var. Bir çoxunun yanma qabiliyyəti var. Yəni bir çoxunun deyəndə demək olar ki, əksər üzü birləşmələr müəyyən şəraitdə yanır və oksidləşir. Bunu həmişə qeyd etmək lazımdır. Bunlar bir-birləri ilə homoloji sıralar əmələ gətirir. Bu homoloji sıraları mən burada belə göstərmək istəyirəm. Nədir bu homoloji sıralar? Deməli, fikir verin, bu sıralara fikir verin. Sıraların içərisində CH2 qruplarının sayı arta-arta gedir. Fikir verirsinizmi? Baxın, CH2-lərin sayı artır və nəticədə bir sıra əmələ gəlir. Bu homoloji sıralar haqqında biz növbəti dərsimizdə təbii ki məlumat verəcək, amma burada bilin ki, yəni homoloji sıra dediyimiz məhz budur. Belə bir sıralar əmələ gətirirlər və bunu bütün üzü birləşmə sinifləri əmələ gətirir. Bunu qeyd edək. Yəni alkanlar da, alkenlər də, digər bütün üzü birləşmə siniflərində də biz bu homoloji sıraları görə bilirik. Qeyd elədiyimiz kimi, bitki və heyvan orqanizmlərinin əsasını təşkil edir üzü birləşmələr. Ona görə də elə vitalistlərin də belə deyək, həyat fəlsəfəsi oydu ki, bunlar demək ki bitki və heyvan orqanizmlərində çox yayılıblarsa, deməli bunları laboratoriyada sintez edə bilməzsiniz. Bunlar müqəddəs, qeyri-adi bir birləşmələrdir. Və sonra belə olmadığı təbii ki ortaya çıxdı. Sayca qeyri-üzü birləşmələrdən daha çoxdurlar. Mən az öncə də qeyd elədim ki, hal-hazırda son məlumata görə bizim 10 milyon üzü birləşməmiz məlumdur. İndi isə gəlin üzü birləşmələrin kimyəvi quruluş nəzəriyyəsi ilə tanış olaq. Bu üzü birləşmələrin kimyəvi quruluş nəzəriyyəsi 1861-ci ildə Aleksandr Mikhailovich Butlerov tərəfindən verilmişdi. Bu nəzəriyyə niyə verildi? Əvvəl ondan danışaq. Birincisi, izomerlik hadisəsi var idi və bunu izah eləmək mümkün deyildi. İzomerlik hadisəsi nə idi? Onlar baxırdılar ki, eyni tərkibli maddələrdir, xassələri müxtəlif ola bilir. Yəni, bunun səbəbini izah eləyə bilmirdilər ki, niyə formula eynidir, amma xassədə fərqliyi müşahidə edirik.
Bu nəzəriyyədən sonra izah olundu. Sonra niyə bu qədər çox olmalar da insanları maraqlandırırdı? Niyə qeyri-üzvü maddələr məhdud saydadılar, amma üzvü maddələr belə çoxdular? Bu da ikinci sual idi elmin qarşısında duran. Bir də karbonun valentliyi. Hələ də qeyri-müəyyən idi. Bəli, çox təcrüblüdür ki, uzun illər boyunca elm adamları karbonun valentliyini mübahisə mövzusu eləmişdilər ki, bəzi birləşmələrdə, xüsusilə üzvü birləşmələrdə karbonun valentliyi qaranlıq qala bilirdi. Bütün bu sualların cavabını aydınlaşdırdı. Dediyimiz kimi 1861-ci ildə Aleksandr Mikhailovich Butlerov aydınlaşdırır və bu nəzəriyyəni təklif edir. Üzvü birləşmələrin kimyəvi quruluş nəzəriyyəsini. Nəzəriyyənin müddəaları ilə tək-tək gəlin tanış olaq sizinlə. Birinci müddəamız deyir ki, üzvü maddə molekullarında atomlar bir-birləri ilə öz valentliyinə müvafiq müəyyən ardıcıllıqla birləşir. Atomların molekuldakı birləşmə ardıcıllığı maddənin kimyəvi quruluşunu müəyyən edir. Nə demək istəyir? Deyir ki, üzvü maddə molekulundakı hər bir atom öz valentliyinin imkan verdiyi qədər digər atomla rabitə yarada bilər. Məsələn, təsəvvür eləyək ki, burada biz hidrogen bu dəqiqə görmürük, ona görə hidrogendən danışmayacağım. Oksigen və azota fikir verək. Oksigen hər yerdə oksigenə 2 xətt birləşib, fikir verirsinizsə, çünki oksigenin valentliyi 2-dir. Azota isə burada 3 xətt birləşib. Niyə? Çünki azotun bu birləşmədə valentliyi 3-dür. Eyni şey karbon üçün də doğrudur. Bu künclərdə az öncə qeyd etdiyim kimi karbon atomları dayanır. Burada saya bilərsiniz. Burada məsələn karbon hidrogenləri də var. İndi biz bu quruluşun dərinlikləri ilə sonrakı mövzularımızda daha da tanış olacaq. Lakin bu formulu ona görə buraya yerləşdirmişəm ki, bilin ki, yəni üzvü birləşmələr adətən çox yer tutmasınlar deyə bax bu şəkildə təsvir olundular. Bir çox xarici ədəbiyyatlarda da biz bunları məhz belə görürük. Və burada da bəzi məntiqlər var. Məntiq nədən ibarətdir? Adətən baş hissədəki qrupları yazmırıq. Məsələn, fikir verin bura. Sona düşən qrupları biz göstərmirik. Bunu qeyd eləyək. Və bir də ki, burada xətlərin birləşmə nöqtələrində karbonlar və hidrogenlər yerləşir. Onları da göstərmirik. Yəni, bir müddətsiz üzvü birləşmələrlə işlədikdən sonra artıq harada nə olduğunu təxmini o da olsa müəyyənləşdirə bilirsiniz. Ki, məsələn, burada CH3 ola bilər, burada CH3 ola bilər, burada CH3. İndi bunlar haqqında biz məlumat verəcək. Yəni, kimyəvi quruluş dediyimiz məhz budur. Yəni, maddənin üzvü birləşmə molekulunun bu şəkildə yazılmasına biz deyirik kimyəvi quruluş. Və burada da biz qeyd elədik ki, elementlər onların valentliyinə uyğun olaraq bir-birlərlə birləşirlər. Yəni, valentliyi çox olan elementlər zəncirin ortasında yerləşə bilir. Əsasən, karbondur burada zənciri əmələ gətirən. Valentliyi az olanlar isə əsasən yan şaxələrin əmələ gəlməsində iştirak edir. Burada sözümü səhv başa düşməyim. Məsələn, bu oksigen kənardakı şaxəni özünə birləşdirir. Yəni, əsas rolu burada bundan ibarətdir. Bunu qeyd eləmək istədim sadəcə. Təbii ki, karbonun özü də yan şaxələr əmələ gətirə bilir. Bunu qeyd eləmək lazımdır. İndi isə gəlin Butlerov'un kimyəvi quruluş nəzəriyyəsinin ikinci müddəası ilə tanış olaq. Bu müddəada deyir ki, maddələrin xassələri həm molekulların kimyəvi tərkibinə, hansı atomların və hansı sayda daxil olmasından, həm də həmin atomların molekuldakı birləşmə ardıcılığından asılıdır. Bunu qeyd edir. Bunu necə başa düşək? Bunu bax bu şəkillər üzərində izah edək. Bu şəkillər bir də izomerlik hadisəsində ibtidai formada izah edir. Deyir ki, siz əgər burada karbonları və hidrogenləri saysanız, sayları eyni çıxacaq. Yəni, eyni sayda karbon və eyni sayda hidrogen. Lakin bir məsələ var. Bunun zənciri düzdür, fikir verirsiniz. Bunun zəncirində bir şaxə var, bunun zəncirində isə iki şaxə var. Məhz bu, hər şeyi dəyişdirir. Yəni, düz zəncirli birləşmə başqa xassələr göstərməyə başlayır. Bu, həm onun fiziki, həm də kimyəvi xassələrində müəyyən yerlərdə özünü büruzə verir. Həm də ki, qeyd etdiyimiz kimi, quruluş formumunda da beləcə fərqlərə gətirib çıxarır. İndi isə əsas məsələ, izomerlik hadisəsi. Yəni, biz bu slaytda, öncəki slaytda izomerliyə ibtidai şəkildə baxdıq. Burada isə biraz dərinliklərinə baxmaq istəyirik izomerliyin. Əvvəla, izomerlər və izomerlik nədir? Qeyd eləyək ki, siz sadə formulu eyni, yəni karbon və hidrogenlərdən təşkil olunmuş formulu, indekslərlə yazılan formul eyni, lakin quruluş formulları müxtəlif olan maddələr görürsünüzsə, bunlar bir-birlərinin izomerləridir. Məsələn, gəlin bura baxıq yenə. Butana fikir verin, C4H10 saya bilərsiniz. İzobutana fikir verin, izobutan dediyimiz, yəni metilpropan. Metilpropana fikir verin, burada yenə C4H10. Fərqi varmı, yəni C4H10 formulunda? Təbii ki, yoxdur. Amma quruluş formulunda fərqi var, fikir verirsinizsə, biri düz zəncirlidir, biri isə şaxəli zəncirə sahibdir.
İndi isə digər izomerlikdən danışaq. Məsələn, bizim burada ümumiyyətlə izomerliyi bölməli olduğumuz iki hissə var. Birincisinə deyirik quruluş izomerliyi, ikincisinə deyirik fəza izomerliyi. Quruluş izomeri də özlüyündə alt kateqoriyalara bölünür. Quruluş izomerliyinin birinci forması bu struktur izomerliyidir. Bunların yerini adətən dəyişdirirlər. Yəni quruluş izomerliyini yuxarıda, struktur izomerliyini alt kateqoriya kimi vermək. Amma bu şəkildə yazılışda doğrudur. Yəni struktur izomerliyini yuxarıda yazıb, quruluş izomerliyini onun aşağısında qeyd etmək. Əsas məsələ ondan ibarətdir ki, burada izomerlik zəncirin quruluşuna görə yaranır. Yəni burada zəncir düzdür, burada zəncir şaxəldir. İkincisi isə əvəz edicinin zəncirdəki yerinə görədir. Əvəz edicinin zəncirdə yerinə görə izomerlik olanda zəncirdəki əvəz edici zəncirdə gəzə bilir. Təsəvvür edin ki, bizim burada bir əvəz edicimiz var, X əvəz edicisi. Bunu birinci halda bu karbona birləşdirirəm, ikinci halda bu karbona birləşdirirəm. Yəni əvəz edicinin yerini karbon zəncir üzərində dəyişdikcə yeni izomerlər əmələ gəlir. İndi isə rabitənin yerinə görə zəncirdə əgər 2 qat və ya 3 qat rabitələr varsa, onları da zəncirdə gəzdirmək olur. Məsələn, fikir verin, burada 2 qat rabitə 2-ci, 3-cü karbonlar arasındadır. Burada 2 qat rabitə 1-ci, 2-ci karbonlar arasındadır. Yəni bu da yenə də izomerliyin yaranmasına səbəb olur. Bir də bizdə sinflər arası izomerlik var. Bunu mütləq qeyd eləyək. Bəzən isə müxtəlif sinifdə olan birləşmələr eyni formula sahib ola bilirlər. Məsələn, burada bu buten 2-dir, alkenlərin nümayəndəsidir. Bu isə siklopropandır. Karbon və hidrogen sayına baxdığınız zaman ikisi də C4, H8-dir. Yəni bunlar bir-birlərinin izomerli olur və bu izomerliyə deyirik siniflər arası. Yəni biri başqa sinifin nümayəndəsidir, digər isə tamam başqa bir sinifin nümayəndəsidir. Ona görə olur siniflər arası izomerlik. İndi isə gəlin fəza izomerliyindən danışaq. Fəza izomerliyi müstəfi üzərində seçilə bilməyən bir izomerlikdir. Yəni müstəfi formullarına baxdığınız zaman siz onları o qədər asan fərqləndirə bilmirsiniz. Amma fəza quruluşlarına baxanda bu izomerlik özünü açıq şəkildə bir üzə verir. Bunun iki forması cis-trans izomerlik məlumdur. Bir də ki, optik izomerlik. Cis-trans izomerliyinin ikinci adına biz həndəsi izomerlik deyirik. Bir də qeyd etdiyimiz kimi optik izomerliyimiz var. Cis-trans izomerlikdən başlayaq. Cis-trans izomerlik necə olur? İki qat rabitəni görürsünüzmü? Burada iki qat rabitə müstəfisi deyək bura. Yəni iki qat rabitə olan yerdən bir müstəfi keçirək. Əgər halogen atomları müstəfinin eyni tərəflərində qalacaqlarsa, birləşməmiz olacaq cis birləşmə. Fikir verin. Bu aşağıdakı birləşmə cisdir. Niyə? Çünki karbon-karbon iki qat rabitəsinin yuxarı tərəfində xlorlar yerləşir. Bu birləşmə isə transdır. Niyə? Çünki xlorlar karbon-karbon iki qat rabitəsinin əks tərəfində yerləşirlər. Yəni biri bu müstəfinin üstündə qalır, biri isə həmin müstəfinin altında qalır. Yəni bu şəkildə olanlara biz trans birləşmələr, yəni trans izomerlər deyirik. Burada isə biz görürük optiki izomerliyi. Optiki izomerlik nədir? Bunu burada başa düşmək bir qədər çətindir. Ona görə mən sizə sadə bir yol deyəcəm. Onunla bunu bir özünüz yoxlayın. Burada CH3 qrupunun üzərində oturduğunuzu təsəvvür edin. Təsəvvür edin ki, siz buradasınız, yuxarı hissədə. Buradan saat əqrəb istiqamətində atomları saymağa başlayın. Təsəvvür edin, baxın, OH, xlor, H deyirsiniz, eləmi? Saat əqrəb istiqamətində sayırsınız, OH, xlor, H. İndi isə burada saymağa çalışın. OH, xlor, H deyə bildinizmi? Deyə bilmədiniz. Nə dediniz? OH, H, xlor dediniz. Fikir verirsinizmi? Məhz buna görə də bunlar bir-birlərinin izomeri olurlar. Yəni bunu eyni şəkildə 4 dənə qələm götürüb, biz hibridləşmədə bunu adətən sizlə edirdik, SB3 hibridləşməni göstərmək üçün. Həmin qələmlər üzərində də bunu özünüz göstərə bilərsiniz. Yəni yuxarıdakı qələmdən baxıb, aşağıdakı qələmləri saat əqrəbi istiqamətində sayanda görəcəksiniz ki, yəni buradakı say ardıcıllığı, buradakı say ardıcıllığına uyğun gəlmir. Yenə deyirəm, burada saydığınız zaman təsəvvür edin ki, OH-dan başlamışsınız, OH, xlor, H deyirsiniz. Burada eyni şəkildə sayanda OH, H, xlor deyirsiniz. Çünki xlorla hidrogenin yeri artıq dəyişmiş olur. Bu da izomerliyin bir növü olan fəza izomerliyidir. Davam edirik. İndi isə kimyəvi quruluş nəzəriyyəsinin növbəti müddəsi ilə davam edirik. Burada altdakı nömrələrə fikir verirsinizsə, biz hələ kimyəvi quruluş nəzəriyyəsini bitirməmişik. 3.3, yəni 3-cü müddəmizdir bu. Bu müddəada deyir ki, maddələrin xassələrinə əsasən onun molekul quruluşunu təyin etmək, molekul quruluşuna əsasən isə xassələri haqqında fikir söyləmək olar. Bu nə deməkdir? Bu deməkdir ki, əgər sizin əlinizdə belə iki formul varsa, siz onların xassələri haqqında nəsə deyə bilərsiniz öncədən. Məsələn, nə deyə bilərik? Mən deyə bilərəm ki, bu spirtdir, bu sadə efirdir, bu uçucudur, aşağıdakı sadə efir uçucudur, yuxarıdakı isə uçucu
deyil, maye haldadır və nisbətən yüksək, yəni aşağıdakı nisbətən yüksək qaynama temperaturuna sahibdir. Və deyə bilərəm ki, metal atomu ilə buradakı hidrogenin əvəz olunması, yəni yuxarıdakı hidrogenin əvəz olunması daha asan başa gəlir. Söhbət bu kənardakı hidrogendən gedir. Aşağıda isə bu bir qədər çətin başa gəlir. Soruşa bilərsiniz ki, yəni təkcə formul üzərindən bu məlumatları necə əldə edirik? Təbii ki, təcrübə ilə. Yəni necə təcrübə? Experience dediyimiz o bizim formalaşdırdığımız təcrübə, gör-götür təcrübəsi. Biz bilirik ki, hidrogen atomu, oksigen atomu vasitəsilə mərkəz atomu bağlanırsa, onu metalla əvəz edib çıxartmaq olar, o hidrogen rabitəsi yarada bilər və s. Yəni bunun kimi məqamlar bizə onu deməyə əsas verir ki, maddənin kimyəvi quruluşuna baxıb onun xassələri haqqında nəsə bir fikir irəli sürmək olur və həmçinin maddənin xassələri məlumdursa, onun kimyəvi quruluşu haqqında da müəyyən fikirlər demək mümkün olur. Yəni bunlar bir-birləri ilə əlaqəli məqamlardır. Növbəti müddəamız, dördüncü müddəamızdır, aşağıdan gördüyünüz kimi. Üzüm maddə molekullarında atomlar bir-birləri ilə qarşılıqlı təsirdə olur. Bunu mütləq qeyd eləmək lazımdır. Necə olur bu qarşılıqlı təsir? Fikir verin, burada biz toluol molekulunu, indi keçdikcə siz toluolla özünüzə tanış olacaqsınız, toluol molekulunu göstərmişik. Toluol molekulunun yuxarı hissəsində, mən deyəsən artıq qələm götürməli olacağım, toluol molekulunun yuxarı hissəsində fikir verirsinizsə bir CH3 qrupu yerləşir. Burada isə yan zəncir üzərində hidrogen atomları var, halqanın üzərində. Maraqlısı oldu ki, toluol molekulunda hidrogenin əvəz olunması, yəni bu yuxarıdakı hidrogenin əvəz olunması nisbətən daha asan başa gəlir. Normalda siz bu əvəz olunmaya metanda baxsaydınız, metan yadınızdadır mı? Biz bununla çoxdan tanış olmuşuq. CH4 birləşməsində bu CH4-də hidrogenlərin əvəz olunması bir qədər çətindir. Amma burada bu CH3-ün hidrogenləri nisbətən rahat əvəz olunur. Bu nə ilə bağlıdır? Bu burada gördüyünüz bu böyük qrup ki var. Böyük atomlar qrupu, benzol halqasının qalığı bu yuxarıdakinə təsir eləyir. Yəni ki, bunun təsiri ilə oradakı hidrogenlərin əvəz olunması asanlaşır. Və o buna təsir eləyirmi? Bəli, təbii ki təsir eləyir. CH3 qrupunun halqaya təsiri nəticəsində halqadakı əvəz olunmalar, deməli gördüyünüz kimi bax bu bir də bu hidrogenlərin iştirakı ilə gedir. Yəni bunu nömrələsək əgər, bura 2 deyərik, bu halqaları nömrələməyi də biz öyrənəcək sizinlə təbii ki. Bura 4, 3 bu yuxarıdakı idi. 2, 4, bura isə biz deyirik 6. Yəni CH3 qrupunun təsir nəticəsində halqanın 2, 4, 6 istiqamətində əvəzlənməsi daha rahat baş verir. Bu da üzvü birləşmə molekullarında atom və atom qruplarının bir-birinə təsirinə aid misalıydı. Qeyd eləyək ki, bu təsir çox şaxəlidir. Yəni, biz bunu bir çox üzvləşmələrdə görə bilirik və yeri gəldikcə biz bu təsirlər haqqında ətraflı məlumat verəcəyik sizlər üçün. İndi isə kimyəvi quruluş nəzəriyyəsinin əhəmiyyətindən gəlin danışaq. Yəni, nə iş gördü bu kimyəvi quruluş nəzəriyyəsi? Əvvəla, üzüm maddə molekullarının quruluşunu və üzüm maddələrinin xassələrini izah etməyə kömək elədi. Biz az öncə qeyd elədik. Yəni, artıq bu nəzəriyyə veriləndən sonra elm adamları quruluş və xassə arasındakı keçidi rahat təmin edə bilirdilər. İzomerlik hadisəsinin səbəbini aydınlaşdırdı. Bir də mən izomerlik haqqında bir şey demək istəyirəm, az öncə unutdum. Deyirik ki, izomerlər bir-birlərinə keçə bilirlər spontan olaraq. Əgər maddənin izomeri spontan olaraq başqa bir izomeri keçirsə, bunun adına biz deyirik tautomerlik. Yəni, tautomerlik nədir? Tautomerlik bir izomerin öz-özünə başqa bir izomerə keçməsi hadisəsidir. Təbii ki, burada öz-özünə deyəndə müəyyən şərait var, amma məsələ reaksiya deyil. Yəni, hansısa bir reaksiya hesabına o keçid baş vermir. Ona görə biz onu öz-özünə adlandırırıq. İndi isə bunu qeyd edək ki, eyni maddələrin mövcud olabilməsini, yeni maddələrin, üzr istəyirəm, mövcud olabilməsini qabaqcadan söyləməyə imkan verdi kimyəvi quruluş nəzəriyyəsi. Yeni maddələrin sintez üsullarını da tapmağa kömək elədi həmçinin bu nəzəriyyə. Üzvi maddələrin say tərkib və quruluş isə müxtəlifliyinin səbəbini də quruluş nəzəriyyəsi sayəsində öyrəndik. Baxın, bu yenə də burada misal olaraq göstərmişik. Bu, məsələn, bizim sadə efirdir, bu isə spirtdir. Fikir verirsinizsə, quruluş nəzəriyyəsi olmasaydı, biz hələ də bunların quruluşu və xassələri arasındakı fərqi dərk edə bilməzdik və biz də buna görə də Butlerova minnətdar olmalıyıq. Bu da izomerlik hadisəsidir, bunun haqqında da az öncə danışdıq. Dedik ki, ola bilər ki, zəncir
düz olar, ola bilər ki, zəncir şaxəli olar, ola bilər ki, zəncirdə funksional qrup veya atomlar yerlərini dəyişər. Bunun haqqında az öncə biz ətraflı məlumat verdik. Və tautomerliyi burada qeyd eləmək istəyirəm. Əgər bu izomer öz-özünə bu izomerliyə çevrilsəydi, o tautomerliyi idi. Yox, hansısa bir reaksiya hesabına biz süni şəkildə o izomerdən digər izomeri alırıqsa, yəni reaksiya baş verirsə, artıq bu tautomerlik hesab olunmur. Yəni bunu da qeyd eləyək, bilmiş olun. Və bu da bizim öyrənəcəyimiz birləşmələrdir. Gözünüzü qorxutmasın. Çox maraqlı halqalar, zəncirlər və rabitə növləri var. Bunlarla növbəti slaydlarımızda bir-bir məlumat verəcək. Beləliklə, Üzvi Kimyaya xoş gəldiniz. Videonu bəyənməyi, paylaşmağı, quizimizi işləməyi və beyninizdəki sualları rəy olaraq videonun altına yazmağı yaddan çıxarmayın deyirəm. Diqqətiniz üçün teşekkür ederim. Növbəti videocaqlarda görüşənə qədər.